Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bu günləri növbəti mövzumuz şəkilçilərin növləri bölməsindən davam edirik. Bildirdiyim kimi toplar geç çıxdığına görə bəzi mövzular hazırlaşan abituriyentlər hər biri fərqli mövzudadır. Ona görə biz məcbur sırayla getmirik, amma bütünlükdə bütün topun izahını paylaşacağıq. Bu günləri şəkilçilərin növləri mövzusudur. Digər söz irazı mövzusu da hazırdır. Sadəcə çox 2 saata yaxın video deyə ilk olaraq şəkilçilərin növlərini paylaşmaq istədim. Başlayırıq. Deməli, hansı cümlədə leksik şəkilçili söz yoxdur? Təhlükədən qorxan cüyürlər ətrafa dağıldı. Əgər söhbətimiz burada dağıldan gedirsə, dağıl sözün köküdür. Leksik şəkilçili söz görmürəm burada, amma digərlərinə baxaq. Yaymaqdan yayılmaq çıxdı, yəni leksik şəkilçidir. Gətirməkdən gətirdiyimiz meyvələrin hamısı, satmaqdan satılmaq, atmaqdan atılmaq, belə görəndə o bizə qatıldı və qatılmaq. Deməli, cavabımız A variantıdır. Digərlərində düzəltmə sözə rast gəlmirik. Yalnız qrammatik şəkildən ibarət olan sözlər. Göndərmək sözünün kökü, göndərəcəyik, iş, işləyirlər, burada leksik var. Həvəs, karlar, leksik var. Yaşıllaşdırmaq sözündə laş leksikdir, dır leksikdir, ıl leksikdir variantımız çıxır. Köməkləşmək leksikdir, ona görə cavabımız elə A variantı. Yalnız qrammatik şəkilçilərdən ibarət olan sözlər, baxaq, lar qrammatikdir, la leksikdir, dan leksik ola bilir, daş leksikdir, lıq leksikdir, cavabımız B variantı. Yalnız qrammatik şəkilçilərdən ibarət olan sözlər. 4 cür yazılan şəkilçilər tərkibində hansı sahiblər? 4 cür yazılır. I, I, U, Ü. Bunlar da bizim qapalı sahiblərimiz, cavabımız D variantı. Sözlərin birində 3 leksik şəkilçi işlənmişdir. Baxaq, qayıq sözün köküdür, qayıqçı leksikdir, lar, ın, qrammatikdir. Az, azal, azalt, azaldılmış cavabımız B variantı. Burada 1 leksik, 2 leksik, burada könüllülük 2 leksik, döyüşçülər 2 leksik. Ona görə cavabımız B variantı. Keçirik növbəti 6-cı suala. Sözlərin birində 3 leksik şəkilçi işlənmişdir. Uç, uçur, uçurt, uçurdul 3 leksik. Döy, döyüşçülər imizdən çıxır. Çök, çökəkliklərdən çıxır. Dinlə, icilər, inə. Bu da çıxdı. Çək, çəkil, çəkiliş imiz çıxdı cavabımız A variantı. Keçirik növbəti suala. Biraz bunu yaxınlaşdıraq, bəlkə problem varsa problemi aradan qaldıraq. Növbəti sualımız bizim 7-ci sualımızdır. Ön şəkilçisi artıra bilən sözləri. Məsələn, la məkan, la məkan demək olur. La qeyd demək olur. Anormal demək olur. İşıq işləmir, nadin işlənir amma hasar işləmir. Ağac işlənmir, qiymət də işlənmir. Ona görə cavabımız A variantı. Ön şəkilçisi artıra bilən sözlər. Naşükür, la məkan, ba məzə. Məhsul işlənmir, qeyri-müəyyən işlənmir, narazıcı amma irəli işlənmir. Gecə işlənmir, huş işlənmir. Cavabımız A variantı. Burada his də işlənmir. Mən hər variantdan bir sözü çıxmağı məsləhət görürüm. Hansı sözlərdə l samitini həm leksik, həm də qrammatik şəkilçi tərkibində düşünmək olar? Aha, deməli, yazmaq sözünə yazı, yazıl, bir də ar zaman şəkilçi düşünmək olar. Bir də yazı, yazı sözünə, yəni yazmaqdan yazı, yazıl və ya ar, bir də yazılar, yəni yazı dediyimiz yazı feilində. Bir var yazılmaqdan zaman şəkilçi, bir də yazılar. Hər hansı bir yazılar çoxluq mənasında həmin vaxtı yaz sözün kökü olacaq, ı leksik olacaq, la qrammatik olacaq. Biri götürürük. Burular. Burmaq, burulmaq, ar. Burada heç bir mənada olmur. Aha, sürməkdən sürü, sürül, ər. Bu zaman olanda, məsələn, sürülmək, maşın sürülər mənasında olacaq. Bir də var ki, sürü, qoyun sürüsü. Qoyun sürüsü, sürüləri deyək. Burada artıq sürü sözünə, sürülər, larlər onu
cəm formaya salacaq. Ona görə cavabımız 1, 3 olan variant burada var, amma digərlərinə heç ehtiyac yoxdur baxmağa. Qoy ucalsın xanın səsi. Xanın səsi birinci tərəf yəli, ikinci tərəf mənsubiyyət. Qarabağın şikəstəsi, bu da yəli və mənsubiyyət. Gəz yavaş. Yəlik və mənsubiyyət. Deməli, burada altından xətt çəkilmişdir. Yəlik hal şəkilçi cavab D variantı. Sənin gülüşlərin. Burada sənin sözü işləndiyinə görə yəlik hal şəkilçidir. Gülüşlərin burada mənsubiyyətdir. Bir rüzgar kimi əsərkən arzum, mənim arzum, arzumun yəlik, gülü də mənsubiyyət. Deməli, cavabımız mənsubiyyət şəkilçisi. Cümlə üzərində rəqəm qoyulmuş sözlərdən biri tərkibində leksik və qrammatik sayına görə digərlərindən fərqlidir. Baxaq. Əkmək, əkin, leksik, əkinçi, lər, imiz. İki leksik, iki qrammatik. Sahə, lər, dəki, leksik. Su, suvar, suvarıl, mamış. Birlə iki eynidir. Bunlar çıxırıq onsuz. Yəni, birlə üç eynidir. Birlə üçü çıxırıq. İki görə bölçə uyğun var. Şum, şumla, şumlat. Aha, cümləyə baxaq. Əkinçilərimiz uzaq sahələrdə suvarılmamış torpaqları yenidən şumladandan sonra, yəni şum eləyən başqa, burada feli sifət özünə məxsus olmayan funksiyanı götürüb, o da olub, nədir bu, zərf olub cümlədə. Ona görə buradakı an qrammatik olacaq, danda çıxışlı qal şəkildisi olacaq. Qərarlaşdırdılar sözündə, qərar sözün kökü, qərarlaş, qərarlaşdırdılar. Deməli, cavabımız 2. 2-də biz bu fərqliyə rast gəlirik, digər variantlara çıxırıq, cavab E variantı. Növbəti sualımız bizim, görək, nə istəyir bizdən? 13-cü sual, biri qrammatik şəkildislər sırasında verilə bilməz. Ferin qrammatik mənim növləri leksik şəkilçilərdir, digərləri hamısı qrammatik şəkilçilərdir. Altından xətt çəkilmiş şəkilçilərdən biri yalnız leksik şəkilçi kimi düşünülə bilər. Baxaq, dondurma sözündə bu ma həm qrammatik ola bilər, həm leksik ola bilər. İsim kimi leksik, feil kimi qrammatik. Yataq sözündə bir dəfə leksik olacaq, yatmaq sözündə aq şəkilçi isim yaradır, bir dəfə qrammatik olacaq, əmir şəklinin şəkilçi kimi. Vurmaq, lu həmişə leksik şəkilçidir, belə qrammatik şəkilçi yoxdur. Yanacaq həm leksik, həm qrammatik ola bilir. Durum sözü də mən durum və yaxud durum vəziyyət mənasında həm leksik, həm qrammatik ola bilir. Cavabımız B variantı. Növbəti sual, 15-ci sual. Altından xətt çəkilmiş şəkilçilərdən biri ancaq leksik şəkilçi kimi düşünülə bilər. Ümumiyyətlə, biz amonim şəkilçilərə diqqət edəndə bilməliyik, məsələn, axar sözü həm leksik, həm də qrammatik şəkilçi kimi işlənə bilir. Bölmə sözü həm leksik, həm qrammatik şəkilçi kimi işlənə bilir. Əkin sözü, siz əkin və yaxud əkin sahəsi həm leksik, həm qrammatik, yozum da eynən. Amma titrəmək sözünə kür şəkilçi leksikdir və qrammatik kimi düşünsək, heç bir məna yaratmış olmayacaq. Ona görə cavabımız C variantı. 16-cı sualda, hansı sözlərin tərkibində dır leksik şəkilçidir? Əgər dır üstünə maq qoşa biliriksə, dır maq. Deməli, o leksik şəkildir. Yaşadırmaq olmur, çünki burada yaşatmaqdır. İşıqlandırmaq olur. Deməli, yazmışdırmaq olmur. Ucaldırmaq olmur. Alovlandırmaq olur. Ağardırmaq olmur. Deməli, cavabımız 2-5 variantı. Sonra, sözlərin hansı dır leksik? Yenə, əgər üstünə maq gəlir, maq gələ biliriksə, deməli, bu leksik olacaq. Baxırıq. Çoxaldırmaq olmur, ruhlandırmaq olur, pozmuş durmaq, qızardırmaq, azaldırmaq olmur, canlandırmaq olur. 2 və 5-ci variant. Cümlələrin birində 2 leksik, 1 qrammatik şəkilçili söz var. Baxaq, haraya gedirsiniz? Qrammatik, getmək, yiyirsiniz. Leksik yoxdur. Kitab, xana, çı, məktəb, dədir. 1 qrammatik, bizdə 2 qrammatik var burada, bunu da çıxırıq. Oxucular. Oxu, oxucular, yazmaq, yazı, yazıçı, ya, iki leksik, bir qrammatik şəkil, iki leksik, bir qrammatik, vermək, verdi, lər, aha, deməli cavabımız iki leksik şəkilçili söz, bəli var, bir dənə qrammatik şəkil cavabımız C variantı ilə olur, digərlərinə heç baxıb vaxt verməyə dəyməz. 19. Tərkibində 2 leksik, 1 qrammatik şəkilçi olan sözü müəyyən edin. Deməli, 2 leksik olsun, 1 qrammatik olsun. Baxaq, körfəz, dəyik, oxu,
Oxun, du, oxunmaq leksik, du qrammatik, göstər, il, miş, dir, nəvaziş, li, leksik, ay ay, dir qrammatik, sön, söndür, söndürüldü. Deməli, iki leksik, bir qrammatik oldu E variantında. Hə, tərkimdə iki leksik, bir qrammatik. Demək, deyilmək, miş, dir, fikir, li, dir, meşə, də, qrammatik, yiç, qrammatik, işıq, işıqlan, işıqlandır, ör, zəngin, ləş, di. İki leksik istədiyinə görə burada iki leksik bir dənə D variantındadır. Növbəti, isimlərin birində üç leksik şəkilçi var. Baxaq, döy, döyüş, döyüşçü, lər, imizdən, biç, biçin, çi, lik, dən. A, üç leksik şəkilçi B variantında. Digər yəni, dinlə, ici, lər, inə, in və ə, tək, çəkil, çəkiliş, imiz, çök, çökək, lik, lər, dən. Cavabımız B var. Tərkibində üç leksik, iki qrammatik deməli. Saymaq, saygı, saygısızlıq, dan. İki qrammatik deyil, bir qrammatik var burada, bunu çıxırıq. Sol, solğun, solğunlaşmamışdır. Üç leksik deyil, ama burada iki leksik var. Mal, maldar, lıq, daçılardan. Köç, köçür, köçürdür, müşdür. Cavabımız C variantı. Keçirik növbəti sualı. Hansı sözdə yalnız bir leksik şəkilçi işlənib? Qarşı, qarşılaşdıq. Salam, salamla, salamlaşdıq. Bağ, bağla, bağlanmışdı. Üz, üzlə, üzləşdik. Deməli, asanlaşdırdıq. Lan, laş şəkilçisidir burada. Düz cavabımız A variantı bir leksik. Əgər lan üstə, baxın, belə deyək, lan, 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 la üstə gəl, maq olursa, bu leksik olur. Yox, lan maq olursa, bu bir dənə olur. Belə olanda, la plus n olur. İki leksik, amma belə olandası bir l olur. Ona görə cavabımız A variantı. Daha çox leksik şəkilçili söz, baxaq, qəlb, imiz, dəki, lər, i. Bit, biçin, biçinçi, biçinçiliyin. Ev, eviniz qrammatik, dəki, lərdən. Məhsul, darlıq. Təmiz, karlıq, dan. Qrammatik cavabımız oldu B variantı. Növbəti sual gəlirik. Hansı bənd leksik şəkilsiz sözlərdən ibarətdir? Oxuyurda leksik yoxdur, tikirdə yoxdur. Evdar leksik, vətəndaş leksik, imiz qrammatikdir, dir qrammatikdir, qrammatikdir, qrammatikdir. Cavabımız C variantı. Hansı növdə amonim şəkilçilər vardır? Aha, maraqlı sualdır. Deməli, gördüyümüz rəssam ağızları sulamaq. Burada hər hansı bir şəkilçi yoxdur. Kütləvi qırğın tibbi yardım, EV burada ayrıca şəkilçilərdir. Səhərin açılması maşınların səsi. Burada eyni şəkilçidir. İ var. Maşınların İ var. Evə gəlmişdir. Həyətdə gəzdirmə. Baxın, buradakı dır qrammatikdir, buradakı dır leksikdir. Özündən sonra maq artırmaq olursa o leksik olur. Cavabımız D variantı. Deyim tərzi, geyim kolleksiyası ikisində də leksikdir və eyni formanı yaradır. Sonra gəlirik növbəti. Bir cür yazılan şəkilçilər S 4 cürdür, da də 2 cürdür, daşı 2 cürdür, anda 2 cürdür. Cavabımız D variantı. Keş, İ, V, cil, daş. Tərkibində həm leksik, həm də qrammatik şəkilçisi olan sözləri müəyyən edin. Sancmaqdan sancı leksik, duzdan duzlu leksik. 9 kökdür, çıxdıq. Ça leksikdir, başqa şəkilçi yoxdur. Lıq leksikdir, başqa şəkilçi yoxdur. Pislik leksikdir, başqa şəkilçi yoxdur. Yazıcılarda ı, ç leksikdir, məclisdəkilər leksik var, məktəbdə leksikdir, dən qrammatikdir. Cavabımız D variantı. Məktəbdədir də leksik yoxdur. Növbəti, bunlardan biri yalnız qrammatik şəkilçi kimi işlənir. Aha, maraqlıdır. Deməli, d şəkilçisi heç vaxt leksik kimi işlənə bilmir. Dır, maq olur, sız sifət yaradır. Ma həm isim yaradır, ın həm də isim yaradır. Feildən isim yaradır. Ona görə cavab C variantı.
Bu şəkilçilərdən biri həm isim düzəldən şəkilçi, həm də şəxs şəkilçi seçmişlər. Şəxs şəkilçi seçmişlərin bir dənə ağ şəkilçisidir. Deməli, bu da məsələn yataq mənasındaysa yeni söz yaratdı, leksik olur və isim düzəldir, cavabımız C variantı. Növbəyə olaraq sualların birində var idi bu. Bu şəkillər bir həm sifət düzəldən şəkilçi, həm də şəxs şəkilçisidir. Ümumiyyətlə, burada şəxs şəkilçi deyəndə biz bir dənə ıqı görürük. Məsələn, uçuq ev deyəndə isə uçuq, uçmaq feilindən uq leksik şəkilçi sifət yarada bilib. Digərləri onsuz da bizdə şəxs şəkilçi, yəni şəxs şəkilçi deyirlər. Cavabımız A variantı. Hansı bəndəki sözlərin hamısından o şəkilçi? Namərd, narazı, anormal, bisavad. Naxoş, natorpaq olmur. Bivəfa termin sözü ümumiyyətlə işlənmir. Bielin bəlkə ola bilər. Narahat, yarpaq işlənmir. Naməlum, piyalə də işlənmir. Cavabımız A variantı. Sonra hansı cümlələr leksik şəkildə söz işlənmişdir? Ətirli leksikdir. Burada işlənib, burada la da var. Nərgizləri dipçək qoyub, sinə də olsun, nəfəs aldım. Burada yoxdur. Zərifə ilə görüşməkdən, görməkdən görüş. Burada var. Sonradan ki var, var. Yerin tərkində gizli sirlər yatır, yoxdur. Dünənki sözündə ki leksikdir. Sarsıtmaq sözündə yoxdur. Sarsıtmaq dilimizdə sars sözü olmadığına görə. Amma dünənki var. Deməli cavabımız 1, 3, 5 cavab B variantı. Nümunədəki şəkilçidə leksik şəkilçili sözlər hansı nitq səsinə aiddir? Orada olsaydı mənə deyərdim ay həkimlər. Siz vurğun ürəyi, sifət, yorğun, bu da sifət. Elektrik lentinə çəkməyin. Sifət. İki dənə sifət oldu. Deməli cavabımız sifət D variantı. Gəlirik. Hansı sözlər dan leksik şəkilçidir? Tamam. Qəsdən olsaydı zərf olardı, amma qəsdən olduğuna görə bu qrammatikdir. Ucadan necə zərf bildirir? Çoxdan zərf bildirir. Hərdən zərf bildirir. Hamıdan, kimdən sonra cavab verir? Əvəzlikdir. Əzələdən nədən sonra cavab verir? Bu da nədən sonra cavab verir? 2, 3, 4 cavabımız A variantı. Hansı sözlər leksik şəkilçidir? Hansı sözlər leksik şəkilçidir? Mənasını dəyişib. Çalışma sözündə çalış və bir də çalışma var. Bu leksik olar, bir də qrammatik, amma leksik götürə bilərik. Göndərmək sözündə göndəriş, can, canlan, canlanma leksik. Hə, iki leksik işləyir bizdən. Quru, qurula, qurulandı. Sanc, ağ, çək, çəkil, çəkiliş. Deməli, 6, 4 və 3. 3, 4, 6 cavabımız E variantı. İki cür yazılan şəkillərin tərkibində daha çox A, Ə saitləri olur. İyyət olmayacaq, sız olmayacaq, lıq olmayacaq və ıq, iç, ıq olmayacaq cavabımız B variantı olacaq. Hansı səhiyyədə sözlərin tərkibində iki leksik şəkilçi var? Baxaq, vurğun kökdü, lıq, leksik, dönməkdən döngədəki, çəki, siz, cavab A variantı. Qəhrəmanlıqda bir dənə, gülçülük iki dənə, ovlaq bir dənə. Qumsallıq 2 dənə, sənətkar 1 dənə, bağçılıqdan 1 olmadı burada, yoldaş 1 dənə, tapşırıq, əkinçilik burada 3 dənə, çalışqanların sürətli sözündə də 1 dənə leksik var idi, kitabxanada 1 dənə. Cavabımız A variantı. Növbəti sual, hansısa ilə sözlərin tərkibində bir leksik şəkilçi vardır? Yaxınlıq, azğınlaşmaq, inciklik, yarmaqdan, yarğan, bizdən neçə istəyir? Bir dənə. Yarğan, daki, vurğun, luq, çox, çoxal, çoxal, doq, çoxaldılmaq, sarsın, sarsmaq olmayacaq, sarsıntıdır, lı bir dənə, dinləyici, dinləməkdə ici bir dənə, azğınlıqda iki dənə, göndər sözlə, göndəril, qrammatikdir, uçur, qrammatikdir. İnanmaqdan inan. Larda qrammatik cavabımız D variantı. Mədəni. Mədəni, evdarlıq. Mədəni sözündə bir dənə olsa, yəni kökdür. Burmaqdan burulğan. Bizdə də cavab D variantı. Növbəti. Ön şəkilçili söz var. Bir fəfanı müxəndə nakəsdir. Birinci də var. Namərddir. Üçüncü də var. Digərində yoxdur. 1, 3. Bir cavab E variantı. Hansı rəqədə ki, işarələnmiş sözlər ammonim şəkildir. Elmi əsər, zehni iş. Elmi əsər, zehni. İkisi də eyni mənanı daşıyır.
Eyni məna yeni söz yaratdığına görə, yəni sifət düzəldən şəkilçidir. Ona görə burada olmur. Sınıq qol leksikdir. Gölə baxırıq dəsa qramatikdir. Deməli amonimdir və leksik ola bilir və qramatik. Quşların səsi ikisi də mənsubiyyətdir. Gələsidir və yatıdır. İkisi də burada şəxs onluğudur. Mənim kitabım, mənim oxumağım. Bu ikisi də mənsubiyyət şəkilçidir. Hansı cərgədəki işarələnmiş sözlərdə amonim şəkildir? Görməli yer, oxunmalı kitab, feli sifət şəkildir ikisi də. Həvəslə çalışmaq, həvəslə zərf düzəldir. İşləmək isə feil düzəldir. Diqqətli olmaq lazımdır. Həvəslə çalışmaq zərf düzəldir. Zavodda işləmək feil düzəldir. Nə etmək? İşləmək. Onun cavabımız B variantı. Yazdırmaq və sildirmək. İkisi də burada leksik şəkilçi formasındadır. Tarixi hadisə zehni iş. İkisi də sifət düzəldir. İllik plan, yazlıq taxıl. İkisi də sifət düzəldir. Eyni mənadaşır. Onun cavabımız B variantı. Keçirik növbəti suala. Hansı mətdə altından xətt çəkilmiş şəkilçilər amonimdir? Diqqətli olaq. Deməli, qaçışı, atların qaçış sözünə ış şəkilçi, leksik, qramatik, körpələrin baxmaqdan baxış. İkisi də eyni mənadır. Səpin başlandı, əkin yeri şumlandı. Səpin leksik, bir də əkin yeri leksik. Bu da eyni mənadır, isim yaradır. Şəkli divardan qopar. Yəni, qoparmaq, sən qopar, əmr şəklidir. Əmr şəklidirsə, qoparmaq fəli leksikdir. Darıxma, tez qayıdar, qayıtmaq sözünə ar zaman şəkilçisi. Deməli, bunlar ikisi də fərqli mənada işlənib. Ona görə cavab C variantı. Mənim bölməm cümləsindəki, ifadəsindəki şəkilçilərin, deməli, mən və biz əvəzində yəlikdə im qəbul edir. Bölmə leksikdir və m da qramatikdir. Deməli, mənsubiyyət leksik, yəni bu yəlik hal olur, bu leksik olur, bu da mənsubiyyət olur. Deməli, hal, leksik və mənsubiyyət cavabımız B variantı. Bizim nəğməkarımız sözü də eyni olacaq. Bizim söz, mən və biz əvvəllər yəlik halda im qəbul edir. Buna yəlik hal deyəcəyik, qramatik olacaq. Nəğməkar, leksik, ımız, qramatik. Deməli, kar, leksik, ımız da qramatik şəkilçidir. Ona görə, yəni mənsubiyyət şəkilçidir. Yəlik, hal və mənsubiyyət. Yəlik, hal və mənsubiyyət. Hal. Yəlik, leksik və mənsubiyyət daha doğrusu cavabımız A variantı. Gəlirik növbət suala. Iq şəkilçisinin işləmə məqamlarından biri səhvdir. Baxaq, feildən üzrən sifət. Olur. Uçuq. Burada leksikdir. Feildən düzələn isim. İsim düzələn şəkilçidir. Və yaxud dediyimiz kimi yataq. Yataqda aq əkdir. Kəsik, vuruq, qoruq. Qoruq. Sözü. O yataq olmur. Qoruq sözündə ıq, qorumaq sözündə ıq şəkilçisidir. Sadəcə sahiblə gəldiyinə görə düşüb. Feil sifətində ıq şəkilçisi yoxdur. Xəbərli şəkilçisidir. Məsələn, gələn bizik. Bizik, bəli. Feillərə məxsus birinci kəs cəm şəkilçisi. Məsələn, getməliyik. Bəli. Birinci şəxs cəm şəkilçisi qramatik. Bu da qramatik yazmalıydım. Bunlar leksikdir. Deməli, cavabımız C variantı. Növbəti. I şəkilçisinin işləmə məqamlarından biri səhvdir. Baxaq. Ümumiyyətlə, yəni göz gəzdirək. Feil sifət şəkilçisi deyil onsuz. İsimdən sifət dairəvi. Dairəvi. Feil düzəldən şəkilçidir. Feil düzəldən şəkilçidir. Məsələn, sarmaq sözü var. Sarmaq sözünə ı şəkilçi gəlsə, o sarmaq sözü. Ona görə ı leksik olur burada. Təsirli şəkilçidir. Məsələn, kitabı ver, məsələn. Burada təsirli şəkilçidir. Feildən isim düzəldən şəkilçidir. Feildən isim düzəldir. Məsələn, yazmaqdan yazı düzəldir. Ona görə isim düzəldir, leksik şəkilçidir. Y variantında cavabımız feil sifət şəkilçisi deyildir. Yaşadır bu sevgi, bu istək məni. Misrasındakı aşağıda şəkildən biri yoxdur. Deməli, yaş sözün köküdür. Yaşamaq leksik, yaşatmaq, ıqramatik. Sevməkdən sevgi leksik, istəməkdən istəkdə leksik. Deməli, feildən isim düzəldən şəkildir. İstəməkdən istək var. İcbar növ şəkildisi yoxdur. Zaman şəkildisi var. Təsirli şəkildisi bu istək məni, kimi məni var. İsimdən feil düzəldən şəkilçi.
isimdən fel yaşdan yaşamaq. Bəli. Bu da var. Cavabımız B variantı. Get azğınları, satqınları qandır. Aha. Azmaqdan azğın. La qrammatik. I təsirli qal. Satmaqdan satqın. La qrammatik. I təsirli. Qanmaqdan qandırmaq da leksikdir. İcbar növ şəkilçisi qandırmaq. Başqası qandıracaq. Təsirli qal şəkilçi var. Cəm şəkilçisi var. Feildən feil düzəldən şəkilçi. Bəli, qanmaqdan qandırmaq var. Feildən sifət düzəldən şəkilçi. Baxaq, feildən sifət, satmaqdan satqın. Bu da var. Ona görə cavabımız elə A variantı, çünki burada kişi görən üçüncü şəxs deyil. Növbəti, bibimgildəkilərdən sözündə şəkilçilərin düzgün ayrıcılığı. Bibi sözün kökü, m mənsubiyyət, gil leksik, dəki leksik, bibimdəkindən, n bitişdiricisi, dən də qrammatik. Baxırıq. Deməli, birincisi qrammatik, ikincisi iki dənə leksik, qrammatik iki dənə leksik olmalıdır. Sözdən düzgün bibim, bibim qrammatik, bibimgil, bibimgildəki leksik, leksik, dən olmalıdır. Deməli, dən də qrammatik, cavabımız D variantı. Qrammatik şəkilçilərə bağlı fikirlərdən biri səhvdir. Baxaq, hansı səhvdir? Söz birləşmələri cümlələri sözlər bir-birinə bağlanan fikirlərdir. Doğrudur. İsmin hal məsubiyyət cəm şəkilçisi qramı bəli. Qrammatik şəkilçilər sözün forması dəyişir. Bəli. Qrammatik şəkilçilər sözün leksik mənası dəyişir. Xeyr, bu leksik şəkilçidir. Bəzən qrammatik şəkilçilər leksik şəkilçidən əvvəl gəlir. Bəli, yuxarıda gördüyümüz kimi bibim gildəkilər sözündə bibim m mənsubiyyət gildən əvvəl gəldi. Leksik şəkilçilər haqqında bağlı fikirlərdən biri səhvdir. Baxaq, ön şəkilçilər leksik doğrudur. Leksik şəkilçilər yeni mənalı söz yaradır, bəli. Leksik şəkilçilər cümlədə sözləri bir-birinə bağlamağa xidmət edir, xeyr, məna dəyişir. Leksik şəkilçilər sür yazılışda gəlir, bəli, 1, 2 və 4 sür yazılır. Bu da doğrudur, cavabımız C variantı. Növbəti sualımız, deməli, hansı şəkilçilər feildən həm feil, həm isim yaradır? Baxaq, D şəkilçisi isim yaradan şəkilçi deyil. R şəkilçisi feil yaradır. Məsələn, qopdan olur qopar. Qop sözün köküdür. Qoparmaq olur. Deyək ki, məsələn, açmaq feilinə açar yaradırıq. Bu isim olur. İsim. Lan şəkilçisi isim yaratmır. Iş şəkilçisi. Məsələn, qaçış. Qaçış nə? Ay, qaçış. Burada leksikdir. Bir də ış, baxışmaq, baxışmaq, baxış sözü həm də amonimdir, isim kimi ola bilir. İn, ın şəkilçisi, məsələn, əkin sözü, əkin sözündə həm leksik şəkilçidir, burada leksik şəkilçidir, isim düzəltdi, bu tərəfdə yazay, ın, in, məsələn, ın, in şəkilçisi, növ şəkilçisi kimi, məsələn, geyinmək sözündə, geyin. Geyinmək sözün köküdür. İndeks şəkilçidir. Deməli cavabımız 2, 4, 5 variantı, Y variantı. 54-cü sual. Xəbərli şəkilçilərlə bağlı səhv fikri müəyyən edin. 2 və 4 cür yazılır, düzdür. Başqa heç amonimi yaratmır. Yaradır. Bütün əsas hissələri artıra bilir. Doğrudur. Qoşmalar işlənə bilir. Doğrudur. Vurğu qəbul etmir. Edir. Cavabımız B variantı. Hansı bəndə işarələnmiş sözlərin şəkilçiləri amonimdir? Baxaq. Quşların nəğməsi və dayəsi ikisi də mənsub şəkilçidir. Yataq otağı burada isim yaradıb. Gəl filmə baxaq. Burada isə əmr şəklinin şəkilçisidir. Burada amonimdir. Kütləvi hal, hərbi tər, ikisi də burada leksik şəkilçidir. Məktub çatmalıdır, babam gələcəkdir. Buradakı dır ikisi də şəxs sonluğudur. Kitabını itirmə, sənin kitabın. Burada deməli iki dənə qrammatik var. Hal və mənsubiyyət. Burada da eynən hal və mənsubiyyət cavabımız B variantı. 56-cı sual. Hansı bənddə eyni cür yazılan şəkilçilər müxtəlif funksiya daşıyır? Baxaq, illik plan, yazılıq taxıl, ikisi də sifət yaradıb. Görməli yer, oxunmalı kitab, ikisi də feili sifət şəkilçisidir. Məktubu yazdır, nəyi döşəməni sildir, nəyi burada dır da var, ikisi də şəxsdir, döşəməni və nəyi də təsdiq al şəkilçidir. Tarixi və mülki, ikisi də sifətdir, sifət yaradıb. Səpin gecikir, leksik şəkilçidir. Biraz tez gəlin. Burada isə qrammatik şəkilçisə şəxs şəkilçidir. Deməli cavabımız E variantı. Keçirik növbəti suala.
Növbəti sualımız görək nədir? Yalnız leksi şəkilçilər olan bəndi müəyyən edin. Deməli, yalnız leksi şəkilçilər burada san qrammatikdir, burada lar qrammatikdir, burada hams leksikdir, burada sınız qrammatikdir, burada ımız qrammatikdir. Cavabımız C variantı. Yalnız qrammatik şəkilçilər olan bəndi müəyyən edin. Baxaq. Acaq, an, a, lı leksikdir, ış leksikdir. Digərinə bax, bu qrammatika oxşuyur. Dır leksikdə ola bilir, sız leksikdir. Ona görə cavabımız E variantı. Sonra yalnız qrammatik şəkilçilər olan bəndi. Dığım, deyim, lar, bu leksikdir. Feli sifət şəkilçidir, cəm şəkilçidir, zaman şəkilçidir və mənsubə şəkilçidir. Burada lı, ın leksik şəkilçi, daki leksikdir, sız leksikdir, sifət düzəldir, lı leksikdir, dan, lı leksikdir, çı leksikdir, acaq leksik də ola bilir qrammatikdə, dan da leksik də olur qrammatikdə cavabımız A variantı. 60-cı suala baxırıq. 60-cı sual. La ilə bağlı doğru fikirlər. Leksik şəkilçi kimi zərf yarada bilir. Doğrudur. Atamla sözünü tərz hərəkət zərfi yaratmışdır. Xeyr, qoşmadır burada. Nənəmlə danışdığım cümləsə la bağlayıcıdır. Nənəmlə xeyr, qoşmadır. Rauf və Nüsrət la vəyə çevrilirsə bağlayıcıdır. Bugün daim ilə burada qoşmadır. Deməli la bağlayıcı və qoşma doğrudur. Fellərin yaranmasında və ya ayaqlamaq sözündə işlənə bilər. Cavabımız 1, 4, 5. Sonra 61. Hansı sözlərdə ön şəkilçi işlənmişdir? Baxaq. Bir şərəf, nadürüst, namusda yoxdur. Cavabımız 1, 2. 62-ci sual. In şəkilçisi hansı sözlərdə həm leksik, həm qrammatik şəkilçi kimi düşünmək olar? Bunlar isim düzəldən və feil düzəldən şəkilçilər kimi ola bilər. Həm leksik, həm qrammatik. İsim düzəldən leksik olur, feilin kəs şəkilçi kimi qrammatik olur. Sərin sözündə sər sözündən yaranmayıb. Biçin sözü olur, səpin sözü olur. Deməli, 2-3-ümüz dəqiq var. Sonra gəlir, dözün deyil, qalın deyil. Yığın sözü, yığın vaxt, bəli, ola bilər cavabımız. Yığın vaxtı kimi isim, siz əşyaları yığın, burada feil kimi olur. Cavabımız 2, 3, 6. Deməli, burada şəkilçilərin, sözün başlanğıc forması 10 sualdır, gəlin onu da bitirək. Başlanğıc formada verilmiş sözlər. Başlanğıc formu nədir? Kök və son leksik şəkilçidə daxil olan hissə başlanğıc formalarıdır. Çünki bəzi dakı, cil, sız şəkilçilərində qrammatik də aid ola bilər. Bir də var kök və leksik şəkilçi və yaxud leksik şəkilçi, kök və yaxud leksik şəkilçi. Bunlar da daxildir. Və yaxud tək belə də ola bilər kök və leksik şəkilçi. Leksik və kök, bu da başlanğıc formaya daxil olur. Deməli, bunlar bu daxildir. Yaşıllaşır sözündə ır qrammatikdir, əməllər qrammatikdir. Şirkətə sözündə da də qrammatikdir, man qrammatikdir, ır və dı qrammatikdir, daha doğrusu gətirmək sözündə ır nədir? Gətir di qrammatikdir, ona görə cavabımız A variantı. Meydan, meydança, dakı, lar. Başlanğıc forması son leksik şəkilçi daxil olmalıdır. Dakı, ona görə cavabımız meydança dakı. Başlanğıc forması hansı? Meydança dakı plus lar. Cavabımız C variantı. Keçirik, burada yox, 10 sual deyil, 18 sualıymış. 3. Xalam gildəki sözünün başlanğıc forması leksik şəkilçi daxil olmalıdır. Xala, xalam, gildəki, xalamdəki ni. Deməli, xalam gildəki bir sözün başlanğıc formasıdır. İsim hansı olan söz adətən başlanğıc forma. Adlı xal adətən başlanğıc forma sayılır. Başlanğıc forma səhv göstərilmiş söz hansıdır? Baxaq. Hazırlayırsan qrammatikdir, mırlar onsuz da qrammatikdir. Təmizlə, təmizlən və ir. Bu leksikdir, bu leksikdir. Sonra ir var, bura daxil olmalıdır. Uşaqlıq, ım qrammatikdir. Mənəviyyatda düzdür cavabımız C variantı. Sözlərin birində başlanğıc forma düzgün deyil. Susa, maq. Yazıçılar, maq qrammatikdir, qrammatik, qrammatik. Mərdlikdə qrammatik. Dağıntı sözün köküdür, dağıntı sözü hissələrə bölünmür. Cavabımız E variantı. Başlanğıc formada olan sözləri müəyyən. Ofçuluq, luq leksikdir, son leksikdən bitir, düzdür. Burqları, lar qrammatikdir, burada başlanğıc formaya da ola bilməz. Zavodlar və ın qrammatikdir, ola bilməz. Lər, ə qrammatikdir, ola bilməz. Bağ, ban və ın son qrammatiklə bitir, ola bilməz. Qalır ofçuluq, luq leksikdir, evdarlıq leksikdir, dakı da leksikdir.
Hansılar leksiklə bitir, biz onları birbaşa başlanğıc formaya saxlaya bilərik. 2, 5, 7, 8 deyəsən, 2, 5, 7, 8 D variantı. Sözlərdən birinin başlanğıc forması düzgün göstərilməmişdir. Mişdir. İşləməkdədir. Sadəcə kənarda qalanları tapsaq, biz biləcəyik ki, nədir vəziyyət. Uzunçuluq onsuz da başlanğıc formadır. Yaylaqlarda bu da düzdürlarda qrammatikdir, amma qışqırmaqdan T leksik aqrammatikdirsə, T başlanğıc formaya daxil olmalıdır. Bunun öyrə cavabımız C. Başlanğıc forması kök və iki leksik şəkildirsən, bir dənə baxın, bir dənə yığmarıq. Deməli, başlanğıc forması kök və iki leksik şəkildirsən ibarət. Deməli, döy, döyüş, sülər. Yaxşı, yaxşılaşdır, ıldır. Sərhəd, çillər, imiz. Meşə, likdə, qrammatik. Tarla, daçılar. Cavabımız 2 leksik istəyir bizdən. Ona görə cavabımız A variantı. 10-cu suala baxırıq. 10-cu suala baxırıq. Hansı sözün kökü səhv başlanğıc forması düzgün? Baxaq bir-bir. Aparmaq. Nə? Apartmaq. Dır. Ildı. Münasib kökdü. Leksik, qrammatik, qarışmaq, qarışıqlıq, sürmək, sonra sürmək, sürünmək, çilik, hamısı leksikdir. Çilik doğrudur. Doğma, doğudan doğma, larımız, doğma. Larımız. Deməli, kökü səhv göstərilsin. Başlanğıc forması düzgün göstərilsin. Burada doğ sözün köküdür. Ma leksikdir. Larımız. Kökü buradan başlayaq. Kökü düz göstərilməyib. Kökü səhv istəyir. Doğmalar başlanğıc forması. Bunun başlanğıc forması səhv göstərilir. Kökü sürdü. Süründürmə. Çilik özü başlanğıc formada gedir. Qarışıqlıq. Qar deyil, qarışdı sözün kökü səhv. Başlanğıc forma qarışıqlıq olmalıdır. Bu da səhvdir. Namünasib kök. Xeyr, münasibdir kök. Namünasib başlanğıc forma cavab B variantı doğrudur. Baxaq, aparmaq sözün kökü aparatdırıl başlanğıc forma. Bu ikisi də düz göstərilib. Ona görə cavabımız B variantı. Keçirik biz növbəti 11-ci suala. 11-ci sualımızda nə istəyir bizdən? Hansının sözü kökü düzgün, başlanğıc forması səhv göstərilib? Baxaq, dəyiş sözün köküdür, dəyişilmişdir. Dəyişil kök deyil, kökü düzgün olmalıdır, səhvdir. İşıq, işıqlandırılmışdır. İşıqlandırılıb başlanğıc formadır, işıq da kökdür. Bunun hər ikisi düz göstərilib. Bunu da çıxırıq. Növbəti, görüntülərdəki görmək. Görüntülərdəki. Deməli, görüntü sözün kökü deyil. Kökü düzgün olmalıdır. Gördü sözün kökü. Bundan çıxırıq. Qovuşmaq. Qovuşanlar. Qovara, qovuşara. Kökü səhvdir. Rahat. Naleksik. Lıqleksik. Danqramatik. Rahat köküdür. Narahat başlanğıc formadır. Xeyr, narahatlıq başlanğıc formadır. Bu səhvdirsə, deməli, E variantı. Fikirlərdən biri yalnız səhvdir. Baxaq. Sözün başlanğıc formasının leksik mənasını ifadə edir, doğrudur. Adlıq adlı olan isimlər həmişə başlanğıc formada olur. Xeyr, cəm şəkildir. Cəm mənsubiyyət ola bilər. Mənsubiyyət. Onun görə cavabımız B variantı. Sadə sözlər kökün başlanğıc forması eynidir. Leksik şəkildir olaraq gələn qrammatik şəkildir başlanğıc formaya daxil edilmir. Düzdür. Fəilin başlanğıc forması olan qrammatik şəkildir qədər hissəsidir. Bəli. Keçirik növbəti 13-cü suala. Həm kökə, həm başlanğıc forma qop. Aha, həm kökə. Burada vurğuya görə bilməliyik biz. Deməli, qoparmalıdır. Qoparmalıdır. Qopmaqdan qoparmaq. Burada qoparmalıdır olmur. Qopararsa qopmaq, qopar. Bu da olmur. Qoparar, qopmaq, qopar, qoparar. Vurğun yerinə görə bu leksik olur, olmur. Qoparmış. Qoparmış da ər zaman şəkildisidir. Ona görə başlanğıc formada qop olur. Cavab D variantı. Digəri də qoparmamışam sözündə ar leksik olur. Hansı sözün başlanğıc forma düzgün kökü səhv? Başlanğıc forma düzgün kökü səhv göstərir. Bir variantı. Başlanğıc forma düzgündür, amma kökü də bunun dağıl olmalıdır. Başlanğıc formada olan sözlər.
Dakı başlanğıc formalıdır. Mız varsa mənsubiyyət də ola bilməz. D var zaman da ola bilməz. Muş leksik deyil ola bilməz. Tapşırıq leksikdən bitir, yaradıcılıq leksikdən bitir. Ona görə cavabımız 1 3 5 1 3 5 16 17 18. Başlanğıc formadan sözlər. Arkən erkən şəkilçi qrammatik də ola bilməz. Yüngüllük leksikdən bitir olar, anbardar olar. Müəlliməm şəxs şəkilçisidir. Qrammatikdir. Daxil ola bilməz. Kitablar da qrammatik cəm şəkilçisidir. Başlanğıc formaya daxil ola bilməz. Ona görə 2 3 və 4. 2 3 4. Yanmaq sözünə yaranmış eyni köklü sözləri müəyyən edin. Baxaq. Yanmaqdan yanaq yaranmayıb. Yanmaqdan yanıq leksikdir. Burada yanmaq feli deyil. Burada yan tərəf mənasındadır. Yandan yanmaq felindən yaranmayıb bu. Çünki yan tərəf mənasına yanaşmaq yaranıb. Sonra yanmaqdan yanğın yaranıb, 5 yaranıb, 2 yaranıb. Yanmaqdan da yandırmaq yaranıb. B variantı. Yarmaq sözündə. Deməli, yarmaq sözündə yarmaqdan yara yaranır. Yarmaqdan yarış yaranmayıb. Yarmaqdan yarğan yaranır, bəli. Yaraşmaq sözündə o yarmaqdan yaranmayıb. Yarılmaq sözü yarmaqdan yarıl yaranıb. Yar burada isə yarmaqdan deyil, yaramaqdan yaratmaq olmalıdır. Ona görə cavabımız 2, 3, 5. Növbəti izah videolarında görüşərik.